Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu karbon oksidləridir. Mövzu üzrə nəzərdən keçiriləcək alt başlıqları ekranda görürsünüz. İlk öncə karbonun ekvivalentli oksidi olan karbon monoksiddən başlayaq. Karbon monoksid donor-akseptor rabitəli bir birləşmədir. Bunu əvvəlcə qeyd edək. Karbon oksigen rabitəsinin uzunluğu 112,8 pikometrə bərabərdir. Mən az öncə karbon monoksidə karbonun ekvivalentli birləşməsi dedim və siz burada şəkildə görürsünüz ki, karbona 3 xətt yönəlib və 3 xətt onu göstərməli idi ki, karbonun valentliyi burada 3-dür. Bəs necə olur ki, burada 3 xətt olduğu halda mən karbona ekvivalentli deyə bilirəm bu birləşmədə? Bunun səbəbini aydınlaşdırmaq üçün sizə məsləhət görürdüm ki, donor-akseptor rabitəli birləşmələr mövzusuna, ümumiyyətlə donor-akseptor mexanizmi ilə əmələ gələn kovalent rabitəyə qayıdıb bir baxın. Əgər həmin video yadınızdadırsa, orada biz demişdik ki, donor-akseptor rabitəsi əmələ gələrkən donor atomun valentliyi 1 vahid artır, oksidləşmə dərəcəsi isə değişmir. Burada donor atom hansıdır? Əgər ox donordan akseptora doğru yönəlirsə, deməli burada donor oksigendir. Oksigenin valentliyi 1 vahid artır, yəni 2-dən 3-ə qalxır. Oksidləşmə dərəcəsi isə değişmir, amma bu hal akseptora aid deyil. Yəni akseptor üçün burada valentliyin artma və ya valentliyin azalma halları müşahidə olunmur. Yəni səbəb də odur, biz burada 3 rabitə gördüyümüz halda karbona ekvivalentli deyirik. Çünki karbon donor atom deyil və onun valentliyi belə deyək artmamışdır. Burada isə karbon monoksidin müxtəlif formalardan quruluş formullarını görürsüz. Bunların burada soruşur ki, bu mu doğrudur, bu mu? Buradakı təbii ki, birinci formul doğrudur, çünki burada donor-akseptor rabitə də göstərilmişdir. İndi isə gəlin karbon monoksid alınmasından danışaq. İlk öncə qeyd edək ki, qarışqa turşusuna qaç sulfat turşusu ilə təsir etdiyimiz zaman karbon monoksid almaq olar. Bu, karbon monoksidin laboratoriyada alınma üsuludur. Ondan sonra isə biz havanı götürürük. Hava oksigen və azotdan ibarətdir. Bilirsiniz, 21% oksigen, 78% azotdur. Və havaya kömür, qızmış kömür üzərindən havanı buraxırıq və bu zamanda nə baş verir? CO2 əmələ gəlir və azot əmələ gəlir. Sonra CO2 və azot əmələ gələn bu qaz qarışığı yenə də kömür üzərindən təkrar buraxılır. Yəni, kömür burada artıq miqdarda götürülür kimi də başa düşə bilərsiniz. Bu zaman maraqlı bir qaz qarışığı alınır. Tərkibində 25% CO, 70% azot və 5% CO2 olan bir qaz qarışığı və bu qaz qarışığımız da bizim adlanır generator qazı. Generator qazının içərisində CO, azot və karbon qazı var. Bunu yadda saxlayırıq. Bu şəkildə bərk yanacağın, yəni kömürün qaz yanacağı, yəni CO-ya çevrilməsi prosesinə bərk yanacağın qazlaşdırılması deyilir. Biz bunu yenə də qeyd eləyəcəyik təbii ki. Burada isə biz karbona su buxarı ilə təsir eləyirik, CO və H2 alırıq. Yenə də bu da bərk yanacağın qazlaşdırılmasına başqa bir misaldır. Burada da qeyd elədik, bərk yanacağın qaz halına keçirilməsinə yanacağın qazlaşdırılması deyilir. İndi isə fiziki xassələrindən danışaq. Qeyd eləyək ki, CO zəhərlidir, bunu başdan qeyd edək və aktiv kömür tərəfindən udulmur. Yəni, kömür tərkibli əleh qazlarla özünüzü CO-dan qoruya bilmirsiniz. Çünki CO həmin əleh qazlarda udulmur, bunu başdan qeyd edək. CO-nun kimya formulu CO-dur. Gördüyünüz kimi molar kütləsi 28-dir və adı karbon monoksiddir. Bilirsiniz, qaynama temperaturu -191.5°C, sıxlığı isə 1.14 kilogram bölüsü kub metrdir. Nədə həll olur? Suda həll olur, amma çox az həll olur, qeyd edək. Etanolda həll olur, asetat turşusunda, benzolda, xloroformda, amonium sulfatda, bir də etil asetatda həll olması məlumdur. Bu, çox vacib bir məlumatdır. Ona görə slaydımızın demək olar ki, yarısını buna ayırdıq. Bu nədir? Karbon monoksid zəhərlənməsidir. Çox vacib bir şeydir. Karbon monoksidin zəhərli olduğunu demişdik və əleh qazla ondan qorunmaq mümkün deyil. Xüsusi növ əleh qazlar lazımdır bunun üçün. Və biz burada qeyd eləyək ki, zəhərlənmə 2 mərhələdə müşahidə olunur. İlkin mərhələdə və bir də ikincili mərhələdə. İlkin mərhələdə nə baş verir? Baş ağrısı müşahidə oluna bilər, baş gicəllənməsi baş verə bilər və halsızlıq baş verə bilər və bitkinlik, belə deyək, zəiflik, acizlik halları müşahidə oluna bilər. Ondan sonra da ki, deməli, nəfəs daralması, yəni qısa və səthi nəfəsin, yəni səthi nəfəs alış-verişinin əmələ gəlməsi bunun ilkin əlamətləridir. Sonrakı əlamətlərdə isə əgər siz həmin təsirə davamlı olaraq məruz qalırsınızsa, bir müddət keçirsə, ondan sonra artıq qusma baş verir və baş gicəllənməsi, həmçinin yıxıla da bilərsiniz
dumanlı görmə halı baş verə bilər. Bir də ki, sinə hissəsində, yəni döş qəfəsində, ağciyərlər olan hissədə ağrı baş verə bilər. Ümid edirəm ki, siz bu hala gəlmədən birinci əlamətlərlə özünüzü vəziyyətdən çıxara biləcəksiniz. Bu nə zaman baş verə bilər? Ümumiyyətlə, karbondan istifadə olunan bütün yanacaq mənbələri olan yerlərdə, məsələn, kömür peçləri, odun peçlərinin özündə, həmçinin qazla işləyən sobalarda bu müşahidə oluna bilər. Məsələ də odur ki, yanma nəticəsində CO2 əmələ gəlir və CO2 mühiti tərk edə bilmir, təkrar karbonla reaksiyaya girir və bu zamanda CO2-nin CO-ya çevrilməsi halı baş verir. Bunun reaksiyasını biz az öncə öyrənmişdik. İndi isə mövzumuz kimyəvi xassələrdir. İlk öncə qeyd edək ki, CO oksigenlə reaksiyaya girib CO2-ni əmələ gətirir. CO metal oksidlərindən metalları reduksiya eləyir. Mis oksiddən də gördüyünüz kimi misi reduksiya elədi. CO hidrogenlə reaksiyaya girir. Burada CH3OH yazılıb, yəni metil spirti. Amma məsələ bu qədər sadə deyil. Burada katalizator seçimindən asılı olaraq şəraiti, yəni dəyişməklə çox fərqli məhsullar ala bilirsiniz. Yəni CO plus H2 reaksiyası elə həmişə CH3OH alınmayacaq demək deyil. Bunu yadda saxlayaq. Burada natrium OH-la CO reaksiyaya girir və qarşıqa turşusunun natrium duzu əmələ gəlir və nikellə karbon monoksid reaksiyaya girir. Nikel tetrakarbonil deyilən bir birləşmə əmələ gəlir. Niyə nikel tetrakarbonil? Karbonil bu hissədir. Deməli, nikel buradadır. Tetrada 4-dür. Onu görə də nikel tetrakarbonil dediyimiz birləşmə əmələ gəlir. CO duz əmələ gətirməyən oksiddir. Bu, yəqin ki, yadınızda idi. N2O, NO, CO və CO oksidlərimiz duz əmələ gətirməyən oksidlər idi. Yaddan çıxıbsa oksidlər mövzusu sizi gözləyir. Və karbon dioksidin quruluşuna gəldik. Burada karbon dioksid görürsünüz. Bu, qısa şəkildə yazılışıdır. Burada kürə mil modelləri və kürə modelləri var. İki qat rabitə var hər iki tərəfində, bilirsiniz bunu. Və biri sigma, biri pd, iki qat rabitə olanda elə olur, bunu da bilirsiniz. Və həmçinin qeyd edək ki, molekulda rabitələr özləri polyar olsalar da, molekul özü qeyri-polyardır. Niyə? Çünki molekul simetrikdir. Biz demişdik ki, simetrik molekullar polyar, simetrik molekullar nə olmurlar? Bəli, polyar olmurlar. Çünki burada simetrik oxunu beləcə keçirdiyiniz zaman molekulun hər iki tərəfində eyni atom qalır və eyni yük əldə olunur. Bu şəkildə. Burada tək simetriyanı belə keçirməyin. Belə də keçirin. Görəcəksiniz ki, dəyişən bir şey yoxdur. Karbon-oksigen rabitəsinin uzunluğu 116,3 pikometrə bərabərdir. Burada bunların hamısını biz qeyd eləmişdik. Dedik ki, polyar molekul ümumiyyətlə qeyri-polyar. Yəni, rabitə ümumiyyətlə polyar olsa da molekul özü qeyri-polyardır. Bunu da haqqında burada danışdıq. İrəli gedək. Təbiətdə yayılması və alınması, bəli, zavodlar sizə çox şey ifadə edir. Havadakı miqdarı 0-%3 idi. İndi hal-hazırda xeyirli olsun 0-%4-dür və arta-arta gedir və tək özü artmır. Havanın temperaturunu da artırır, qeyd edək. Global warming dediyimiz, yəni kürəsəl ısınma, türklər belə deyir, baş verir və biz bunun qarşısını ala bilmirik. Bir çox problemlər, iqlim dəyişikliyi, buzlaqların əriməsi, su səviyyəsinin artması və s. baş verəcək təbii ki. Bilinmir, indi gələcək necə olacaq, amma bütün bunların səbəbkarı karbon dioksiddir. Yəni, təkcə o deyil, təbii ki, su buxarı, azot oksidləri də öz rolunu oynayır, amma biz əsas onu günahlandırırıq. Biz isə burada davam edək. Bax, burada biz nə yazmışıq? Kalsium karbonat hidrogen xlorid ilə reaksiyaya girdiyi zaman karbon qazı əmələ gəlir. Kalsium karbonatın özünü 1200 dərəcədə parçaladığınız zaman karbon qazı əmələ gəlir. Metanın yanması zamanı karbon qazı əmələ gəlir. Bu nədir? Qlikoza. Bəli, qlikozanın qıcqırması nəticəsində etil spirti və karbon qazı əmələ gəlir. Ən sevdiyiniz karbon qazı bu deyil, amma yəni, belə deyək də, əsasən spirtli içkilərin alınması zamanı əmələ gəlir və o spirtli içkilərin qazlanması, niyə onlar həmişə qazlı görünür? Çünki təbii olaraq onların alınması zamanı həmin o karbon qazı əmələ gəlir. Biz də bunu biraz, belə deyək də, abartılı şəkildə göstərmək üçün həmin butulkalara da süni şəkildə karbon qazından vururuq ki, yəni karbon qazı miqdarı çoxalsın deyə. İndi isə keçək fiziki xassələrinə. Fiziki xassələrinə keçməzdən əvvəl quru buzu sizə göstərmək istəyirəm. Bax, quru buz bu CO2-dir, yəni karbon qazıdır. Quru buz əslində, baxın dırnaq içində də yazılıb, quru buz əslində bizim o bildiyimiz buz deyil. Bunu başdan deyim. Quru buz karbon qazının, yəni CO2-nin kristallarıdır. CO2 deməli, burada indi fiziki xassələrini verim de, deyəcəm, bəli. CO2 molekul kütləsi 44-dür, bilirsiniz, formul CO2-dir. Baxın, boiling point, yəni qaynama temperaturu -78.46 olduğu üçün
bu qədər temperaturda qaynadığı üçün həmin temperaturda qaynayır və bütün mühitdəki enerjini udur. Enerjini o qədər salır ki aşağı, o qədər salır ki aşağı və nəticə olaraq özü donur. Yəni maya halda da olmur, çünki sublimə edən bir maddədir, bilirsiniz. Karbon qazı maya halda ola bilir, yəni yüksək təzyiq altında maya halda da onu saxlaya bilirsiniz. Belə bu şəkildə donur, bu şəkildə kristallar çevrilir və sonradan sublimə eləyir. Bu arada karbon qazı maya forması varmı? Bəli, var. Buna aid video çaxlar da var. Səhifəmiz üzərindən bəlkə də paylaşılıb, siz ora baxa bilərsiniz. Həm karbon qazını maya halda, həm bərk halda görə bilirsiniz. Maya halda onu görmək üçün temperatur və təzyiq idarə etmək lazımdır. Nədə həll olur? Suda həll olur, gördüyünüz kimi. Bu şəkildə kim spider ID-si 274-dür, bu sizə lazım deyil. Və kimyəvi xassələrinə gəldik, çıxdıq. Kimyəvi xassələrində nə var? CO2 su ilə reaksiyaya girdiyi zaman, deməli H2CO3, yəni karbon qazı əmələ gətirir. Kalsium oksid karbon qazı ilə reaksiyaya girir, kalsium karbonat əmələ gətirir. Karbon qazı ilə reaksiyaya girən maddələr deyir, gəlmişkən bunlar. Və kalsium hidroksid karbon qazı ilə reaksiyaya girir, kalsium karbonat əmələ gəlir. Natrium hidroksid ilə də karbon qazı reaksiyaya girir, kalsium karbonat əmələ gəlir. Burada mən deyib gedirəm, ümumi olan məsələni görə bilirsinizmi? Baxın. Karbon qazı turşu oksididir, bunu qeyd edək. Karbonat turşusunun, yəni H2CO3-ün anhidrididir. Ona görə su ilə reaksiyaya girməsi və bu turşunu əmələ gətirməsi təcrübəli deyil. Oksidləşmə dərəcələri qaydasını bilirsiniz, ondan özünüz yoxlaya bilərsiniz bunu ki, doğrudan bunun anhidrididir ya yox. Burada bir də biz nə görürük? Kalsium oksid karbon qazı ilə reaksiyaya girdi, kalsium karbonat əmələ gətirdi. Niyə? Çünki kalsium oksid əsas oksiddir, karbon qazı da turşu oksididir. Təbii ki, bu reaksiyaya getməli idi. Əsaslarla da reaksiyaya girir və bu şəkildə yenə reaksiya baş verir. Əsaslarla başqa bir reaksiyası var. Bunlar təcrübəli bir şeylər deyil, yəni ümumi qaydalara tabi edilər. Və yenə də burada fikir verin, yuxarıdakindən fərqli olaraq turş duzu alındı. Niyə? Çünki əsası miqdarı az idi. Mən qeyd etmişdim onu. Burada əsas baxmalı olduğunuz yəni H-OH balansıdır turşu əsas üçün. Burada elə bir şey yoxdur. Baxın, OH var, burada bir oksigen var. Bunlar bir yerdə su əmələ gətirir, yerdə belə bir şey qalır. Neyi demək istəyirdim sizə? Baxın bunu, su necə əmələ gəlir? Burada natrium OH eləmi? 2 dənə natriumu bura göndərdiniz, oksigenin də birini göndərdiniz bura. Yerdə nə qaldı? Su qaldı. Deməli, bu reaksiyanın məhsulu olaraq su əmələ gələcək. Burada isə su əmələ gələ bilmir. Niyə? Az öncə də qeyd elədiyim kimi, molekullardakı daha doğrusu atomlar bir-birini tam örtür və turş duz əmələ gətirir. Və burada nə var? Karbon özü karbon qazı ilə reaksiyaya girir, CO əmələ gəlir. Mən az öncə bunu demişdim, dəm qazının bax belə əmələ gəlir, yəni sobaların içərisində yanma məhsulu olan CO2 təzədən kömürlə reaksiyaya girir və CO-nu əmələ gətirir. Bu CO da həmin o dediyimiz fəsadlara səbəb olur. Maqneziumla karbon qazının reaksiyası var. Maqnezium oksid kömür. Bu həmin reaksiyadır. Çox yaxşı da yerləşdirmişik biz bunu bura. Baxın, maqneziyum lent, yəni maqneziyum lenti belə deyək, karbon qazı atmosferində yanır. Normalda karbon qazı atmosferində bilirsiniz ki, yanğınlar sönür. Çünki biz karbon qazını yanğın söndürmək üçün istifadə edirik. Amma maqneziyum üçün belə deyil. Çünki maqneziyum karbon qazı mühitində alışır və bax bu şəkildə reaksiyanı da burada görürsünüz. Beləcə yanır. Sonra bizdə nə var? Amoniakla karbon qazı arasında reaksiyaya girir və karbamid adlanan bu birləşmə əmələ gəlir. Karbamid bizə tanışdı. Hardan? Gübrələrdən. Dedik ki, azotlu gübrə kimi karbamiddən istifadə edirdik, yadınızdadırsa. İndi isə təyini və tətbiqindən danışaq. İlk öncə qeyd edək ki, karbon qazı bax belə təyin olunur. Əhəng suyu ki var. Əhəng suyu, indi biz ondan danışacaq kalsiumun birləşmələrində. Deyəcək ki, əhəng suyu iki cür olur. Yəni, biri var əhəng südür, biri var əhəng suyu. Həmin o şəffaf hissə əhəng suyudur. Bulanıq hissə əhəng südüdür. Həmin o şəffaf hissədən, yəni əhəng suyundan karbon qazı keçirildiyi zaman kalsium karbonat çöküntüsü müşahidə olunur və belə bir reaksiya gedir. Bax, reaksiyanı da burada görürsünüz. Baxın, burada sınaq şüşəsinin içərisindəki çöpü də görə bilərsiniz. Çöp deyəndə, yəni mən çöp deyirəm, boru deyək ora. Borunu da görə bilərsiniz. Həmin o boru ilə karbon qazı içəri üfləndiyi zaman, baxın, burada görürsünüz mü? Qabarcıqlara fikir verin, 1, 2, 3, burada daha çoxdurlar. Və artıq məhlulda bulanma baş verir. Bunu nəyən olaraq burada görürsünüz. Qeyd edək ki, CO-nu tutmaq üçün xüsusi detektorlar var. Qeyd edək ki, bu detektorlar CO2 üçün də var. Ümumiyyətlə, hazırda bir çox kimyəvi maddələr təyin edən xüsusi spesifik detektorlar var. Və CO-nu bu detektorlardan təyin edirlər. Əgər haradasa evdə mi, ya da iş sayəsində mi CO əmələ gəlibsə, zəhərli qaz, onu detektorlar təyin edir. Burada isə biz nə görürük? Burada isə biz
tetbik sahelerini görecek. Karbon gazının tetbik sahelerde yeri gelmişken ne var burada? Deməli, neft sənayesində karbon gazından istifadə olunur. Bax, bu böyük hissə bu şəkildə. Bundan sonra qida sənayesi ikinci böyük hissəni təşkil edir. Üçüncü böyük hissə mayeləşdirilmiş karbon gazı şəklində karbon gazı tətbiq olunur. İçkilərin tərkibinə qatılır. Bu da fikir verir, nə qədər böyük bir hissəni aparır bu da yeri gəlmişkən. Burada kalsiyum, deməli, karbonat çöküntüsü şəklində bir çox tətbiqi var. Bu da bu hissəni götürür. Və burada da gördüyünüz kimi neft və təbii qaz sənayesində yenə də başqa bir istiqamətdə tətbiqini görürük. Burada da bir cüzi miqdarda. Və bu şəkildə davam edək. Biz, deməli, slaydımız burada başa çatır. Siz quizi unutmursunuz, quizi yaddan çıxartmırsınız. Nəticəniz 80%-dən aşağıdırsa qayıdıb video çarxı bir də izləməyinizi məsləhət görürəm dönə-dönə. Və burada da mənim işim bitdi. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşənə qədər deyirəm. Hələlik.